Və zikir nədir? Bizim söhbətimiz zikir haqqındadır. Bunlar müqəddimədir. Zikir üstün ehtiyaclara diqqətdir. Zikir insanın öz üstün ehtiyaclarına diqqət eləməsidir. İnsan hər bir halda zikr halındadır, kimliyindən asılı olmayaraq. Zikir nədir? Yad etmək. İnsan hər bir an, hər bir dəqiqə nə haqdasa düşünür, nəyisə yad edir. Bütün insanlar zikr halındadır. Amma mövzu budur ki, nəyi düşünür, nə haqda, nəyi yad edir və bunun üzərindədir hər şey. Nəyi yad edirsən, səhərdən axşamacan zikrin nədir, nəyi zikr edirsən? Kiçik ehtiyacları. Vücudunun ancaq üst qatını mütaliə edə bilir bəzi adam və ona təmərküzləşir, fokuslanır. Və kim nəyə diqqət eləsə, vücudunu, varlığını ona sərf eləyir. Nəyə diqqət eləsə, insan onunla eyni səviyyədə olur. Bir alim bunu danışır, deyir, mən cavanlığımda təzə evlənmişdim, Şeyx Rəcəbəli Xəyyatla küçədə görüşdüm, mən də deməyəcəm o nə dedi ona, yəni sözünü tam açmaq istəmirəm, deyir, mənə baxdı, dedi ki, nə görkəmdəsən sən? Mən də dedim, görəsən nə olub mənə? Sonra fikrim nə ilə məşğuldur, dedi, sən onun görkəmindəsən. Mən deyib, tanıdım, xəcalət çəkdim, dedim ki, da indi belə günah bir fikir deyildi, amma layiq olmayan bir fikir idi. Dedi, mən fikrimi biraz məşğul eləyib, dedi ki, yaxşı, biraz özünlə məşğul ol da, biraz yığışdır özünü. Mənə belə dedi, deyir, sözü mənə təsir elədi, istiğfar elədim düşündüyümdən, dedi, hə, indi biraz düzəldin. Adam var, görür də insanın görkəmini görür. Yəni, həqiqətən biz düşündüklərimizin formasındayıq, görkəmindəyik. Düşündüklərimiz bizdən ayrı deyil, bizim vücudumuzun bir parçasıdır. Nə haqda düşünürüksə ona çevrilirik. O şəkildə oluruq, onun şəklini alırıq. Allah deyir ki, qalxın yuxarı. Çox qəribədir Allahla insanın macərası, hekayəsi. Əlimizdən tutur, dartır ki, qalxın yuxarı, ilişib qalmayın. Aparın fikrinizi yuxarı, xəyalınızı yuxarı, yuxarı şeylər haqda düşünün. Sən qalx yuxarı, mən səni yuxarıda qoruyum, saxlayayım. Allah ki, diləri hafizdir. Hafiz yəni qoruyan. Allah qoruyandır bu mənada ki, qoymur tənəzzül eləyəsən, rahat buraxmır. Səni çəkir, dartır yuxarı ki, qalasan yuxarıda, düşüncələrin yuxarıda qalsın. Görün, hara dəvət eləyir bizi, deyir, gəl məni oxşa. Allah deyir, Tanrının bənzəri insanlar var. Allahın bənzəri insanlar var. O qədər Allahı düşünüb ki, Allahı oxşayır, Allah ətri verir, Allah rəngindədir, vücudu başdan başa Allahdır, özü özünü ilahi gözlə kənardan seyr eləyə bilir, aləmi çıxır kənardan seyr eləyə bilir. Allah bu aləmlərə bizi dəvət edir, gecə gündüz dəvət eləyir. Allah deyim, mənim haqqımda düşün, dostlarım haqqında düşün, kim məni oxşayasan, dostlarıma oxşayasan, dostlarıma bənzəyəsən. Və bu dərəcəyə insan çatanda Allah imkan vermir ki, insan ensin aşağı, düşsün aşağı, qoruyur. Sadəcə biz çıxa bilmirik o səthə, o dərəcəyə.